İsrail və Amerika Birləşmiş Ştatlarının təhdidlərindən sonra İranın ali rəhbəri Əli Xamneyinin varisini müəyyən edəcək komissiya öz işini sürətləndirib. Yüksək səviyyəli təhlükəsizlik rəsmisi bildirib ki, Xamneyi ailəsi ilə birlikdə gizlənib və İnqilab Keşikçiləri Korpusunun təyinatlı bölməsi tərəfindən qorunur. Aparılan müzakirələrdən sonra iki öndə gedən şəxsin namizədliyi irəli sürülüb. Bunlardan biri Xamneyinin 56 yaşlı oğlu Müstəba və nəvəsi Həsən Xamneyidir. Qeyd edək ki, ali lider vəfat edərsə, İran Konstitusiyası 88 üzvdən ibarət ekspertlər assambleyasının varis seçməsini tələb edir. Xamneyinin özü 1989-cu ildə seçiləndən sonra proses yalnız bir dəfə tətbiq edilib. Xatırladaq ki, bir neçə gün öncə Amerika Birləşmiş Ştatları prezidenti Donald Trump Xamneyinin asan hədəf olduğunu bildirərək, hələlik onun öldürülməsinə lüzum duymadığını deyib. İsrailin baş naziri Benyamin Netanyahu ali lideri hədəf almağı istisna etməyib və deyib ki, onun ölümü münaqişəni sona çatdıracaq. İsrailin Müdafiə naziri İsrail Katz isə bəyan edib ki, Xamneyinin İsraildəki xəstəxanaya vur əmrindən sonra onun varlığına icazə verilə bilməz.